Tarixçi müxbirimiz Nemət Əkbərlinin isə İstanbulda Azərbaycanın da təmsil olunduğu Ace of Mice turizm sərgisindən sujeti var. İzləyək. İstanbul'a keçirilən kongres, görüş və tədbirlər sahəsi üzrə beynəlxalq turizm sərgisində Azərbaycan öz stendi ilə təmsil olunur. Belə bir tədbirdə iştirak ölkəmizin turizm potensialının tanınması və turizm sahəsində görülən işlərə böyük bir dəstəkdir. İstanbul Kongres Mərkəzində Azərbaycanın turizm imkanları ziyarətçilərə müxtəlif bannerlər vasitəsilə təqdim edilir. Xüsusilə də ölkəmizin təmsil olunduğu stenddə yeni turizm destinasiyası Qarabağa böyük maraq var. Sərgidə Azərbaycanda hazırki vəziyyət, pandemiya dövründə görülən işlər və pandemiyadan sonra həm turizm, həm işlər tədbirləri sənayesi barədə ən son məlumatları beynəlxalq tərəfdaşlara təqdim edirik. Sözsüz ki, verdiyimiz məlumatlar arasında işğaldan azad olunmuş Qarabağ regionunun turizm və işlər tədbirlər destinasiyası kimi inkişaf edilməsi və bu regionun beynəlxalq tərəfdaşlara təqdim edilməsi önəmli yer tutur. Turizm üzrə kongreslərin keçirilməsi çox vacibdir. Çünki iş adamları və səyahətçilər buna daha çox maliyyə xərcləyirlər. Yaxın illərdə biz Azərbaycanda kongres, seminar və tədbirlər keçirəcəyik. Türkiyəni isə coğrafi və dil yaxınlığına görə seçdik. Ölkəmiz limitsiz turizm, turizm potensialının inkişaf etdirilməsində Azərbaycanla Türkiyə arasında əməkdaşlığın müsbət nəticələri mövzusunda keçirilən panel görüşdə təmsil olunub. İki qardaş ölkə arasında qarşılıqlı məlumat və təcrübə mübadiləsinin birgə layihələrin həyata keçirilməsi müzakirə edilib. Bütün imkanlardan istifadə edərək çalışırıq ki, ölkəyə daha çox Türkiyə vətəndaşlarının gəlməsinə nail olaq və bu daha ən vacib elementlərdən biri təbii ki, ölkənin daha turizm baxımından daha düzgün, daha yaxşı tanıdılmasıdır. 8-ci dəfə keçirilən sərginin məqsədi iştirakçı ölkələrə yeni bazarlar və müştərilər qazandırmaqdır. 200 stendin təmsil olunduğu sərgidə 3 gün ərzində 15 min ziyarətçinin iştirakı gözlənilir. Nemət Əkbərli, Lalə Quliyeva, Tural Orucov, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, İstanbul.